10 ildən artıq bir vaxtdır ki, fəaliyyət göstərib kifayət qədər uğurlu olan Şamaxı Hazırlıq Mərkəzindəyik. Burada imtahanlara bilet satışı və qarşıdan gələn imtahanlar haqqında sizə məlumat verəcəyik. İçəriyə daxil olub sizi məlumatlandıraq. Hoş gördük. Hoş geldiniz. Buyurun əyləşin. Təşəkkür edirəm. Buyurun. Mənim bizim üçün və ictimaiyyət üçün maraqlıdır. Ümumiyyətlə imtahanlar üçün bilet necə əldə edilir? Bəli, imtahan biletlərimizi əldə etmək üçün kursumuza yaxınlaşaraq istənilən şəxs şagirdin məlumatlarını verməklə əldə edə bilər. Eyni zamanda Şamaxı edu.az saytına daxil olaraq onlayn sınaq imtahanı üçün qeydiyyat bölməsinə daxil olub imtahan biletini əldə edə bilər. Şamaxı Hazırlıq Mərkəzində hansı imtahanlar nəzərdə tutulur və buna hansı bölgənin şagirdləri qatıla bilər? Qarşıda gələn imtahanlarımız əsasən buraxılış imtahanlarıdır. 18 yanvar, 1 və 15 fevral tarixlərində buraxılış imtahanları nəzərdə tutulur. Bu imtahan Güvən Nəşriyyatının keçirdiyi imtahanlardır. Bütün şagirdlər gəlib özlərini sınaya bilərlər. Şamaxı rayonuna yanaşı, eyni zamanda digər bölgələrdə də yaşayan şagirdlərimiz imtahanda iştirak edə bilərlər. İsmayıllıda, Qobustanda, Ağsuda olan abituriyentlər də imtahanda iştirak edib özlərini sınaya bilərlər. Təşəkkür edirik müsabiqəyə görə, ətraflı məlumata görə. Sağ olun, gələn görüşlərədək.